Bugün Bakı Ağır Cinayetler Məhkəməsində gəncə işi üzrə ittiham olunan şəxslərin keçiriləcəyi məhkəmə prosesi təxirəsi alınıb. Məhkəmə binasının önündə keçmiş gəncə məhbusu Elvin Nəzərov jurnalistlərə həbsdə olduğu müddətdə ona edilən işgəncələrdən danışıb. Hazırda isə heç bir yerdə işə qəbul etmədikləri üçün çalışa bilmədiyini əlavə edib. Ətraflı müsahibəni izləyək. 2006 ayda çıxdım, yanvar ayında çıxdım. Yəni Elvin Nəzərov bilən bilir, paylaşımlar oldu. Ən pis işgəncələr verilib. Zajqal kaynindi, ayıqda burada göstərəm, bel yandırılıb. Ayağın altına dubinka vurulub ki, çıxalatı dağılsın. Dilinlə gözümə asıb baxırlar ki, gözün rəngi dəyişəndə bırakın, yani çalak dağılacak burada, böyrək dağılır, ciğer dağılır. Saqqal yonmaq, göz şişəsi oldu, kulak patladı. 9 gün açsız, gündə 2 dəfə qaynar su verib ancaq döydülər. Ancaq döydülər, o istirahat vaxtı görə idi. Turluyurlar kameraya, istini verirlər içəri, o isti də yay vaxtı. O isti də bir yandan, gətirirlər qəssən suyu da qaynar verir, gündə 2 dəfə. Yəni bu boyda məddi, mənəvi, hər cür fiziki işgəncədən sonra. Axırı bu valideynlərin fəallığı, bu Oktay Güləliyevdir, bu Tofiq Yağqubudur, digər insanlardır, jurnalistlərdir, vicdanlı xalqımızdır. Bunların dəstəyi nəticəsində 4 il yarım işimdən götürdü, çıxmışam. İndi də heç bir yerdə işə qəbul eləmirlər. Bu səfərdə bu cür repressiya var. Yəni bunlar ömürlük veriblərsə, kağızı versinlər ki, sən ömürlük həbs olunubsan. Yəni belə bir dənə indi vəziyyətdir. Hara gedirəm, statiyanı, mənim işimi qabağa qoyurlar. Çıxdığım bir həftə idi, çağırıblar ki, izahat yazmalısan. Rəisin tapşırığıdır, filandır, peşmandır. Nə var mən indi, neyniyim? Heç olmasa yani ki, bu cür şeyləri yollaşsınlar ki, bir gedi ailəmizi dolandır. İndi bəyəqana deyir ki, çıxıb mənə baxsın, baxanmayacaq. Baxa da bilməyəcək. Hara gedəcək, satıcı da işləyənməyəcək. Çünki damğa qoyulubdur, tapşırıq da verilibdir. Bu adlı adam hara gəldi, kompüterə vurun, işləməsin. İşləyə bilməsin. Gəlsin bizə it kimi yalvarsın ofislər kimi. Ondan sonra ağzına bir sümük atarıq, gedər gəmirər. Belə bir şəxsiyyət görmək istəyirlər. O şəxsiyyət də vaxt gəlib bu xalqa heç bir xeyir verə bilməz. Qürurunu sındıran insan nə vətəndən, nə millətdən, nə ailəsinə heç bir xeyir verə bilməz. Qürurumuzu sındırmaq istəyirlər. Mənliyimizi, kişiliyimizi, bu da olmayacaq. Bunu məhkəmələrdə demişəm, azadlıqda da deyirəm, ölənə qədər deyəcəm. Nəsibimi kimi, dərimi də soysalar, bu millətin xoş gününü görməmiş mənə sevmərəm. Bugünkü gündə heç bir şeylə mən ailə saxlayıram. Özüm də kirədə qaldım, amma heç bir yerdə iş verilmir. Özüm də kranovçuyam, kran maşını istəyəm, sertifikatım var. İki sahə üzrə mənim dokumentim var, sertifikatım var. Yəni amma gedirəm, o sertifikat zət boş şeydir. Qeyri-qanuni olaraq qabağıma əsas qoyurlar ki, sən filan maddənin həbsdə olmuşsan, vəsio, olmaz sənə. Olmaz axı belə şeylər. Onda yaxşı, mənə aylıq pul kəs, işləməmək elə mən də işləməyim, oturum evimdə dolanım, mən ağayırım. Və salam. Allah kömək olsun. Allah zalimlərə rəhmət eləsin.